hər hansı xəstənin orqanizması öncədən pnevmoniya olubsa, həmən ağciyərdə olan o prosesi artırmağa başlayır. O qapalı olan şəraitdə mikroblar daha çox olur. Əgər o qapalı şəraitin havası tez-tez dəyişilirsə, biraz yoluxması biraz azalar. Amma avtobuslarda, metrolarda, insanların sıx olan yerində daha çoxdur. Koronavirusun da orqanizma düşmə müddəti, yəni nədən 14 gün karantin qoyurlar? Bu orqanizma düşən günündən xəstəliyin əlamətlərinin başlayan günün arasında 14 gün fərq olur. Dünyada geniş yayılmış koronavirus pandemiyası, bu virusun insanlara təsiri və törətdiyi fəsadlar haqqında müsahibimiz həkim Aygün Məmmədova ətraflı məlumat verib. O bildirib ki, insan bu virusa yoluxan zaman qanda laxtalanmanı artırır. Xəstədə baş ağrısı, halsızlıq və iştahsızlıq yaranır. İyi bilmə və dad qabiliyyətini itirir. Həkim Aygün xanım daha çox 40 yaşından yuxarı insanların bu virusa yoluxa biləcəyini qeyd edib. Ətraflı video müsahibəni izləyək. Koronavirus özünü ilk olaraq insanlarda necə göstərir və siz hansı metodlarla onu müalicə eləməyə çalışırsınız? Koronavirus, COVID-19 virusu insan orqanizmasına, o insanların orqanizmasına düşür ki, onların immun sistemi çox aşağı olur. Bunlar adətən 40 yaşından böyük olan insanlara, 40, 45, 50, 60 bu yaşlarında olan insanlara. Nədən? Çünki o insanların immun sistemi çox aşağı olur. Koronavirusun xarakteri budur ki, bu virusun insan orqanizmində düşən zaman qanımızda laxtalanmanın miqdarını artırır. Normada laxtalanma 5-8, bəzi klinikalarda 3-8 göstərilir. Sadəcə olaraq koronavirus orqanizmada trombların miqdarını artırır. Bir də koronavirus o insanları düşür ki, orqanizmasına. Əvvəllər bunlar pnevmoniya oluflar, kəskin bronxit oluflar və yaxud da mədə-bağırsaqda problem olan xəstələr olur. Qanında laxtalanması olan xəstələrə daha kəskin təsir edir. Bunların ilk əlamətləri nə olur? Bu xəstələr halsız olurlar. Qolum, qılçam ağrıyır, tərpənə bilmirəm deyirlər. Baş ağrıları olur, iştahları belə olmur, iyi bilmə qabiliyyətləri olmur, dad bilmə qabiliyyətləri olmur. Bununla bərabər bunlarda temperaturanın miqdarı ölçüsü qalxır. Temperatura 37,5-dan 38,5-a qədər olur. Subfebril temperaturadır. Adətən bunu hamı bilir ki, subfebril temperatura qanda laxtalanma olan zamanda subfebril temperatura olur. Koronavirus hər hansı xəstənin orqanizması öncədən pnevmoniya olubsa, həmən ağciyərdə olan o prosesi artırmağa başlayır. O yüzden de bunların biz müalicəsində sadəcə olaraq antibiyotiklərdən və immun sistemini qaldırmaq üçün... Bildiyimizə görə siz bu ağır xəstələri müalicə edirsiniz və müəyyən qədər sağalmalar da var artıq. İstəyir bu barədə biraz məlumat verəsiniz. Bəli, əlbəttə var. Hal-hazırda mənim 12 xəstəm var. Onlar şükür Allaha bir evdən 4 nəfər idi, bir evdən 3 nəfər, bir evdən 2 nəfər, bir evdən 1 nəfərdir. Onlar ev şəraitində müalicədir. Mən bu xəstələrin heç birinin üzünü görmədim. Sadəcə olaraq mənə zəng elədirək, doktor, biz təcili tibbi yardıma zəng elədik. Yəni, onların gəlməməyi, belə olması, bu halları və şikayətlərini söylədilər. İlk öncə mən telefonla bilavasitə bunların müalicələrini söylədim. Antibiotiklərimi təyin etdim. Adi normal antibiotiklərimiz olan antibiotiklərdir. İmmun sistemini qaldırdım. Şükür Allaha, bu 12 nəfərin hamısı yaxşıdır. Temperaturalar normallaşıbdır, özlərini çox yaxşı hiss edir. Bunların içində böyük yaşlısı olan 61 yaşında bir xanım idi, 47 Roya ilə. Bir xanım da, dünənki xanımın Royası 35 idi. Həkim koronavirusun insanların sıx olduğu yerlərdə keçiciliyi qabiliyyətinin daha yüksək olduğunu qeyd edib. Sıxlıq olan yerdə, yəni virusun daha çox artıb çoxaldığı yerdə. Qapalı olub olmamağı var fərqi? Bəli, bəli, qapalı olan şəraitdə mikroblar daha çox olur. Əgər o qapalı şəraitin havası tez-tez dəyişilirsə, biraz yoluxması biraz azalar. Amma avtobuslarda, metrolarda insanların sıx olan yerində daha çoxdur. Koronavirusun da orqanizma düşmə müddəti, yəni nədən 14 gün karantin qoyurlar? Bu orqanizma düşən günündən xəstəliyin əlamətlərinin başlayan günün arasında 14 gün fərq olur. Amma hansı xəstələrin ki, immun sistemləri aşağıdır, mədə bağırsaqlarında problemləri var, qəbizlikləri var, laxtalanması var və əvvəllər xəstələr olublar, xroniki xəstələri varsa, bunların
immun sistemi daha düşük olduğundan və onlar tez yoxlar. Onlar 14 gün çəkmir. Məsələn 5-6 gündə özlərini göstərir. Yəni bəs belə bir nüansı da istəyərdiniz incələyəsiz. Çünki 2 gündən sonra testin deyəsən nəticəsi çıxır, düzdür? Bəs bu təhlükəli deyil 2 gün ərzində həmin şübhəli adam digərlərindən bir. Əlbəttə təhlükəlidir. Əgər artıq xəstənin dad bilmə qabiliyyəti yoxdursa, İBM qabiliyyəti yoxdursa, temperaturası 37.5-sa Beləcə artıq xəstəyə müalicə başlanmaq lazımdır. Çünki analizi verəndən sonra, analizin cavabı alınana qədər xəstə getdikcə ağırlaşır. Bu xəstələrdə koronavirusuna yoluxan xəstələr sürətlə ağırlaşmağa tələb gedirlər. Bununla bərabər bu xəstə koronavirus bir də böyrəklərə çox toksik təsir eləyir. O yüzden xəstələrin əksəriyyəti baş ağrılarına şikayət edirlər. Halsızlığından, sidiyə getməməyindən. Ona görə xəstələr əgər qızdırması varsa, artıq bu hallar varsa, yorğunluq, halsızlıq, dad bilmə qabiliyyəti, iyi bilmə qabiliyyəti, temperaturası varsa, mütlə artıq müalicəyə başlamaq lazımdır. Həmən immun sistemini qaldırmalıdırlar. Sonda isə Kanal 13 olaraq bildirmək istəyirik ki, virusun yayılmasının qarşısının alınması üçün maska, əlcək və spirtdən istifadə etməli və əlləri tez-tez sabunla yumaq lazımdır. Bu yolla özümüzü və çevrəmizi COVID-19 infeksiyasından qoruya bilərik.